Bugün Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyadda yarım ağır çəkidə boks üzrə mütləq dünya çempionu müəyyənləşəcək. Həlledici görüşdə Rusiyalı məğlub edilməz dəri əlcək ustaları, WBC, WBO və IBF versiyalarında dünya çempionu Artur Beterbiyev və WBA kəmərinin sahibi Dmitri Bivol üz-üzə gələcəklər. Böyük həyəcanla gözlənilən görüşdən əvvəl ağır çəkidə sabiq mütləq dünya çempionu Mike Tyson favoritini açıqlayıb. Əfsanəvi boksçu Beterbiyev ve azarkeşliyi etdiyini ve onun galip geleceğini bildirip. Meşhur aktör ve aikido ustası Steven Seagal da bu dövüşle bağlı fikirlerini bölüşüb. O favoritin kim olduğunu demekte çetinliği çekse de herkesi unutulmaz gecenin gözlediğini geydedip. Britanyalı sabik boksçu Derek Chisora bu dövüşte nakavt olacağını bildirip. Derek kimin galip geleceğiyle bağlı fikrinin olmadığını ama idmançıların güzeşte yetmeyeceğini deyip. Heveskar seviyede Beterbiyev ile üz yüze gelen ağır çəkidə mütləq dünya çempionu Aleksandr Usyk isə Bivolu favorit adlandırıb. O, Dimitrinin ringdə daha yaxşı hərəkət etdiyini, müdafiədə və əks zərbələrdə daha inamlı təsir bağışladığını vurğulayıb. Ər-Riyaddakı döyüş ərəfəsində bookmakerlərdə favorit kimi Dmitri Bivolu göstərirlər. Qarşılaşma ilə bağlı açıqlama verən Yeni Zelandiyalı sabiq UFC çempionu İsrail Adesanya Dimitrinin qalib olacağını düşünür. Adesanya Bivolun qələbəsinə 10.000 dollar məbləğində mərc etdiyini deyib. Ölkəmizin məşhur idmançıları da qarşıdakı döyüşlə bağlı fikirlərini bölüşüblər. Çox maraqlı döyüş olacaq, ona görə hər ikisi təcrübəlidirlər və bir-birini çox yaxşı tanıyırlar. Bir yerdə bunlar məşq eləyiblər, zborlarda olublar, bir yerdə çıxış eləyiblər və çox maraqlı bir döyüş gözlənir. Fiziki baxımdan mənə elə gəlir ki, Peter Beer üstəliyidir. İkisi de çok güçlüdürler çünkü Beterbiyev de 3 kemer, 2 kemer Bivol'dadır. Şimdi birleşmeli 5 kemer de absolut mütlak çempion olmalı. Beterbiyev hiç uduzmayıp Bivol'a taraf bir stafka koyardım. Çünkü Bivol'un teknikası öyle ki oyna sadece boks meydanında. Usyk kimi de öyle dövüşür o stilde. Eğer dövüş bununki round akıra kimi geçse hal hesabı ile mənə elə gəlir ki Bivol olacağım. Qeyd edək ki, 39 yaşlı Artur Beterbiyev karyerası ərzində 20 görüşdə iştirak edib və bu döyüşlərin hamısında rəqiblərini nakauta salıb. Peşəkar ringdə 23 görüşə çıxan 33 yaşlı Dmitri Bivol isə 12 dəfə rəqiblərinə nakautla qalib gəlib. Maraq üçün deyək ki, Beterbiyev Bivol döyüşünün keçiriləcəyi Kingdom Arena stadionunda daha əvvəl Tyson Fury və Francis Ngannou, eləcə də Aleksandr Usyk və Tyson Fury arasında döyüşlər təşkil olunub.